Elhamdülillah ve salatu vesselam ala Rasulillah ve ala alihi ve sahbihi ecmaîn. Ve eşhedü en la ilaha illallah ve eşhedü enne Muhammeden Rasulullah. Amma ba'd. Bugün üç esas kitabının şerhinin 3. dersindeyiz. Kalal musannifu rahimehullah, melif yani Şeyh Muhammed İbn Abdullah Hab Allahu ne rahmet eylesin demiştir. Ve kalal Buhariyü rahimehullah babun el ilm bilal qaul və al-amal buxari Allah ona rəhmet etəsin demişdir. Elmin sözdən və əməldən öndə olması babı. Yəni fəsli. Yəni bab, fəsil və sonra fəslin adını, babın adını deyir ki, elm sözdən və əməldən öndədir. Və dəlilu qauluhu taala fa alim ennu la ilaha illa Allahu və astagfir li dhanbik Və bunun dəlili də Allah Taala'nın bu sözüdür ki Allah Taala buyurub: Bil, Allahdan başqa ibadətə haqqı olan məbud yoxdur. Allahdan başqa haqq məbud yoxdur və günahların üçün bağışlanma dilə. Məhəmməd surəsi 19-cu aya. Və bədə bilmi qablal qavli vəl əmal. Və burda Allah Taala 1-ci elmi qeyd eləyir. Elm ilə başlayır. Ə, sözdən və əməldən əvvəl elmi qeyd eləyir. Çünki deyir ki, bilki sonra ayəni tamamlayır. Əş-şərh, sonra Şeyx Əbəd şərhlə başlayaraq deyir: "باب التقدير هذا بابٌ." Yəni burada niyə deyir ki, bəbundur? Yəni nəzərdə tutulan odur ki, görünməsə də, yəni bu babdır. Yəni bu fəsildir və hansı fəsil? "العلم قبل القول والعمل." ilm sözdən və əməldən öncədir. Qabla an yadua yajibu alayhi an yetaallama dinallahi ləzi yadua ilayh. Şeyx deyir ki, dəvət elədin eləməmişdən qabaq ona vacibdir ki, insana vacibdir ki, dəvət elədiyi şeyi Allahın dinin, Allahın dinindən nəyə ki dəvət eləmək istəyirsə, onu öyrənsin. Vahuna naqul innad du'ata aw al-muntasibina ila da'wati 319 va burada da deyirik ki dəvətçilər və ya dəvətə özünü nisbət eləyənlər 3 sinifdilər, 3 qismdilər. Yəni birinci nə aydın oldu? Yəni niyə görə Buxari rahimehullah deyir ki, elm sözdən və əməldən öncədir? Çünki ə e, dəlil gətirir ki Allahutaala birinci burğu fa'lam ennahu la ilaha illa Allah bilki Allahdan başqa haq məbud yoxdur. Ondan sonra nə deyir? Vasteğfirulikəm. Ondan sonra nəyinə? E, günahların üçün bağışlanma dilə və ayənin davamı sonra gələcək. Və burada da deyir ki, yəni bir bir şeyə dəvət eləməmişdən qabaq o şeyi sən bilməlisən. Tasorra deyir ki, şeyx ə, demək dəvətçilər və ya dəvətə nisbət olanlar 3 qismə ayrılır. Aslun ful avval birinci qısım, birinci sinif, birinci sinif hum ehlu'l-basira. Onlar bəsirət əhlidilər. El fiq fi dinillah, yəni ə, Allahın dinində fiq sahibləridilər. Wa və da'wati ilayhi bil hikmeti wal mənridatil hasena. والحجج والبرهان و الى الله yoluna hikmetle gozel öyüd nəsəhətlə hüccətlər dəlillər burhanlarla Allah yoluna dəvət edənlərdir. Wa haulaihum as'adun nas va bunlar insanlar arasında ən xoşbəxt olanlardır. Wa humul ladina asna Allahu alayhim fi qawlihi li nabiyhi sallallahu alayhi ve sellem qul hadihi sabili ədru ilallahi ala basiratin ana v men ittəbəəni vədir ki Allah təala bu ayədə bu sinif insanları tərifləmişdi. Allah təala peyğəmbərinə xitabən buyurub ki de bu mənim yolumdur. Mən və mənə və mən və mənə tabe olanlar bəsirət üzərində ona dəvət edirik. Aydındır? Və ya bunu belə də tərcümə eləm olar ki, bu mənim yolumdur. Allah'a dəvət edirəm. Bəsirət üzərində mən və mənə tabe olanlar. Yəni əslində eyni mənanıdır. Əsəni, yəni birinci sinif dəvətçiləri bildik. Bunlar bəsirət üzərində, ilmik üzərində düzgün yolla dəvət eləyənlərdir. Yəni bu mühüm məsələlərdən biridir qardaşlar, buna fikir vermək lazımdır. Yəni bəziləri elə bilər ki, dəvət e, dəvət qapısı açıqdır. Yəni kim necə istəyirsə dəvət eləməli, eləyə bilər. E, əsas məqsəd düz olsun. Əsas odur ki, sən onu düzgün yola dəvət eləsən. Əslində elə deyil. Yəni dəvət də ibadət olduğuna görə Orda da nədir? Hər iki şərt yerinə yetməlidir. Həm ixtlas, həm də mütəbəə, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmə, yəni təbiətcilik onun sünnəsinə uyğun olmalıdır. Və burada da necə ki başqa məsələlərdə biz nəyinirik? Sələfin, ümmətin sələfinin, səhabələrin, təbiinin yolu ilə, onların mənheci ilə gedirik. Dəvətdə də nə etməliyik? Həmen onların mənheci ilə getmək lazımdır. Və Bidət e, salmaq olmaz dəvətə. Bidət yollardan istifadə etmək olmaz dəvətdə. Aydındır? Və ikinci növə baxın indi. Dəvətçilərin ikinci növü də du'atul cəhl. Cəhilli dəvətçiləri, cahil dəvətçilər. Və humul lazina yatasaddirun mayadina ad-da'va və la fiq'a indahum fi dinillah. O, onlarda dinə dair fiq'un olmaması və ya onlarda onları təyin etməyən fiq'un olması. Deyir ki, bunlar da kimdir? Onlar deyir, dəvət meydanlarında başda gedərlər. Yəni özlərini e, qabağa verərlər. Lakin onlarda Allahın dini barədə elm yoxdur, fik yoxdur. Yəni elimsizdirlər. Və ya onların elmi, fiki var, lakin yəni buna imkan verməyəcək dərəcədədir. Yəni azdır. Wa haula yufsiduna fil ardi və la yuslihun. Onlar yer üzündə islah eləyənlər değillər. Onlar yer üzündə fasad təöyrədənlərdir. Wahum fil haqiqati sullamun liahlil ehwa. Onlar həqiqətdə bidət əhline bir e, piləkandırlar. Yəni bidət əhli onları e, yəni istifadə edir, onların alətidirlər. Və ya onlara çatmaqda bir dərəcətdirlər. As-sinfu as-salis 3-cü sinif dəvətçilər, du'atul fitnəti və zəlal, du'atul inhiraf fitnə və zəlalət, haqqdan azmaq dəvətçiləri. Yəni fitnəyə, bidətə dəvət edənlər. Wa awwal firqatin khadaf hada al-meydan humus sabəqiyə. Deyir ki, bu bidət dəvətçiləri, fitnə dəvətçiləri. Onların onlardan yəni tarix boyu meydana atılan ilk firqə, ilk toplum səbəiy idi. Ashabu Abdillahi sabə Abdullah ibn Saba adlı bir şəxsin, e, yəni ardıcılarıdır. El-Yahudi al-Yamani allazi aslama nifaqan. Abdullah ibn Saba Yahudi idi, Yaməndən və o münafıq idi. Yəni yalandan özünü müsəlman olduğunu elan etmişdi, lakin məqsədi nə idi? E, İslam dinini təhrif eləmək və müsəlmanları yollarından hazırlamaq idi. Fəawlu hadesin ahdathuhu fil İslam tahridun nas ala amiril mu'minin. Və bu Abdullah bin Səbənin e, cəmaatının səhabələrinin, yəni onunla bərabər olanların e, İslamda ilk çıxartdıqları bidət nə idi? İnsanları möminlərin əmrinə qarşı çıxartmaq, hərəkətəlendirmək, tovlamaq idi. و ثالث الخلفاء الراشدين عثمان بن عفان رضي الله عنه حتى قتلو يعني onlar insanları ə, əmirul möminin raşidi xəlifələrdən üçüncüsi olan Osman ibn Affana qarşı o dərəcədə qar yəni qaynatdılar, hərəkətləndirdilər ki, onlar Osman rəziyallahu anhu nu qətlə yetirdilər. təhridan və təhyiçan hətə qətlə xalifə. Yəni o dərəcədə təəladlər ki, o dərəcədə hərəkətləndirdilər ki, hətta e, xəlifən xəlifə öldürüldü. Və hauləyhum əy səbəiyyə səlfü's-səvriyin ilə l-yəm. Və bu səbəiyyə deyilən kəstər günümüzdə olan bu inqilabçıların inqilava, dövlətə qarşı çıxmağa dəvət eləyən eləyənlərin e, yəni dövlətə qarşı məzahiratlara, mitinqlərə, çıxışlara dəvət eləyən kəslərin sələfi sayılır. Yəni onları bu, onların əməlini ilk dəfə Abdullah bin Səvənin cəmaata eləyib. Li'anna min usul ehli sunnə vəl-cemaa ictimau'u l-kalimə 'ala man wallahu llahu amru l-muslimin və 'adamu shaqqi l-'asa və 'adamu tafriqi l-kalimə. Çünki ehli sunnə vəl-cəmanın usullarından biri odur ki, Allah Taala onların üzərinə müsəlmanların e, yəni hökmünü kimə həvalə elibsə, Allah Taala onlara kimi hakim seçibsə, ona onun ətrafında yəni e, birləşmək və cemaati parçalamamaq və müsəlmanların sözünü, müsəlmanların birliyini parçalamamaq. Bu Əhlüsünnə cemaatının e, üsullarından biridir ki, müsəlman hakimə qarşı çıxmamaq, ona itaat et etmək hətta zalım olsa belə lakin nədir günümüzdəki fitnə dəvətçiləri e, yəni inqilab dəvətçiləri hakimə qarşı çıxmağa dəvət edənlər əhlüsünnə bu üsulundan çıxıb kimin üsuluna keçmişdilər həmin o Abdullah bin Səbə, Səbənin e, cəmaatının Fəssavriyun min banijildatina axadu hada aljanibe anis sabaiyin deyir ki və bizdən olan bu inqilabçılar belə belə deyə sövrülər. Onlar bu fikirlərini, bu tərəfi səbəilərdən götürmüşdülər. Va ahdathuhum fil-islamin katira, az-zandaqatu və rəftu və qeyrə zalik. Və bu səbəilər, bu abdullah bin səbə ə, islama saldığı bidətlərin sayı çoxdur. Zındıqlıq, rafizilik və başqaları. Və həmçinin də bayaq dediyimiz kimi hakimə qarşı isyan eləmək Və firqə-tə saniyə. Onlar xavaric, haruriy. Yəni burada hansını deyir? İkincidir firqə xavariclərdir, harurilərdir. Yəni kimi nəzərdə tutur? Bir İslamda ilk bidət dəvətçiləri kimləri idi? Birincinin sayıldı ki, Abdullah bin Səbə və onun e, tərəfdarları. Və ikinci də kimlər idi? Xavarişlər. O vaxt haru haruriy adlanırdı. Harura adlı iyəra nisbat olunaraq. Əllədinə xarəcu alə Əli ibn Əbi Talib rəziyallahu anhu əshabu nəhrəvan. Onlar da kim idi bu harurilər, xavarijlər? Nəhrəvan cemaəti, bilirsiniz nəhrəvan döyüşünü, xavariclərə qarşı Əli rəziyallahu anhu-ya vuruşduğu döyüş və onlar Əli rəziyallahu anhu-ya qarşı çıxmışdılar. Onlar xavariji idi. Və onlar təkfiriyəndir və onlar təkfirçilərdir. Vallo və Adallo həm özləri azıblar, həm də insanları azdırıblar. Təkəffəru əsatəl-muvəhhidînə və füsâqəl-muslimînə bil-kabâ'id. Onların əsas e, yəni sifətləri, əsas əməlləri nədir? Onlar təvhid əhlindən olan asi e, müsəlmanları, fasid müsəlmanları Onların etdiyi böyük günahlara görə nə etmişlər? Təkfir eləmişlər. Demişlər ki, böyük günah eləyibsə demək kafirdir. Wa sayati lihaza tafsilun lahiqun inshaallah taala. Və bu barədə bu yaxında kitabda daha təfsilatlı gələcəyəm. Fahadihi asnaful muntasibin ila ad-da'wa 3 asnaf. Və bu da dəvətə özünü nisbət eləyənlərin 3 sinfidir ki, Ə və əsəaduhum onlardan ən xoşbəxti Humusun ful avval 1-ci sinifdi 1-ci qismdə Duatul basireti vel bayinati vel fiqhi fi dinillah Onlar kimdir? Bağa dediyimiz kimi Allahın dinində bəsirət açıq aydın beyinətlə fikrlə dəvət eləyənlərdir. Və qad qala Rasulullah sallallahu alayhi və sallam mən yuridillah bihi xeyran yefəqehü fi'd-din. Allah rəsuluhu sallallayhi və sallam buyurmuşdu. Allah kimə xeyir istəyərsə onu dində fəqih edər, onu e, yəni ona dini öyrədir. Sonra davam eləyir şeyx və mətndən gətirir müəllifin sözünü gətirir. Əl-Əyə fe'ələm ennahu la ilaha illa Allah. Bu bu ayə bilki Allahdan başqa həq məbudu yoxdur. Əş-şərh bunun şərhi nədir? Əş-Şeyx Rəhməhullah beyyana şahida. Fa fə qala, fə bəda bil ilmi qabla qavli və al-amal. Fə aləm ənnəhu la ilaha illallah və astəğfiru li dhanbik. Və şeyx deyir ki, müəllif burada bu ayədə nəyi demək istədiyini, bu ayənin şahidini yəni bildirib. Deyib ki, bu ayəni gətirir və sonra deyir ki, Allah Teala birinci ilmlə başladı. Söz və əməldən qabaq elmi qeyd elədi. Bilki Allahdan başqa e, hak məbud yoxdur və günahların üçün istighfar elə. Avvelən elmi, birinci elmi. E'lem qabla an tad'a an-nase ila dinillah, ennahu yajibu alayka an tata'allam. Bilki Sən Allahın dininə dəvət eləməmişdən öncə sənə vacib olan öyrənməkdir. Yəni bu gün qardaşlar, bəzi insanlar var ki, e, yəni elimsiz şəkildə dəvət eləyirlər. Məsələn, təbliğ cəmaatı kimi vəsaitə deyirlər ki, elmə ehtiyac yoxdur. Yəni əsas odur ki, dəvət eləyəsən. Bu böyük bir e, səhv və böyük bir az, azğınlıqdır. Yəni sən e, o deməyə dil ki, bəli, alim olmasan e, tam, yəni müctəhid olmasan ki, dəvət eləsən, yox. Ən azından dəvət elədiyin şeylər barədə sənin kifayət qədər elmin olmalıdır. Waqid Zakariya Şeyx ibn Saidə rahimehullah fi tafsiri hadihi al-ayeti 8 səbəb lə husulil ilmi bila ilaha illa Allah. Və sonra Şeyx deyir ki, Şeyx ibn Saidə Allah ona rəhmət eləsin, bu ayənin təfsirində La ilahe illallah barada ilme sahib olmaq üçün 8 səbəb zikrlidir. Həysu qala rahmehullah demişdir ki: "Ahaduha bel a'zamuha tadabbur asma'ihi və sifatihi və əf'alihi dallati ala kemalihi və azamatihi və cəlalihi." Birinci nədir? Yəni bu 8 səbəbdən La ilahe illallahı bilməyin Yəni bilməyin ki, Allahdan başqa hak məbud yoxdur. Bunun 8 yolu var, 8 səbəbi var. Onlardan birincisi və ən böyüyü nədir? Allahın adları barədə, sifətləri barədə tədəbbür eləmək, düşünmək. Həmçinin Allahın onun kamilliyinə, əzəmətliyinə, yəni cəlalına dəlalət edən feilləri barədə yani ettiği fiiller bari de düşünmek. Fe innehe tuğcibu bedlel cuhdi fit leh. Yani sen bunu elesen bu onu vacib eleyecek ki sen ibadette daha çok çalışasın. Ve dili rabbil <laughs> kamil. Kamil olan Rabbine ibadet edesen. Ellezi lehu kullu hamdin ve meclin ve celalin ve cemal. O Rabbin ki hansı ki bütün hemde layıkdır. Yəni bütün həm də ona məxsusdur. Məcid şərəf ona məxsusdur. Cəlal, yəni böyüklük, əzəmətliyi, həmçinin cəmal, yəni gözəllik hamısı Rəbbinə aiddir. Yəni sən düşünsən ki, mənim Rəbbimin gözəl adları var. Onların mənası barədə, Allah Taala'nın uca sifətləri barədə düşünsən, onun etdikləri barədə, yaratması, ruzi verməsi, bu dünyanı ə idarə etməsi və s. bunlar barədə fikirləşsən, bu sənə kömək edəcək ki, sən Allahdan başqa haqq məbud olmadığını və yalnız onun ibadətə layiq olduğunu dərk eləyəsən və ona ibadəti daha gözəl şəkildə yerinə yetirəsən. Əslən ikinci səbəb: "Əl-ilmü bi'annəhu təala huvel munfəridu bil-xalqi wat-tədbiri", feyəlmü bizalika annəhu l-munfəridu bil-ulūhiyyə. İkinci ə səbəb odur ki sən Allahın yaratmaqda və idarə etməyi də tək olduğunu biləsən. Yəni bunu bilsən, onda biləcəksən ki, ibadət olunmaqda da Allah Taala təkdir. Yəni kim ki yaratmaqda təkdir, ruzi verməkdə təkdir, idarə etməkdə təkdir, öldürməkdə, diriltməkdə və s. rububiyyətdə kim ki təkdir, Demək ibadətə layiq olan da yalnız odur. İbadət olunmaqda da təkdir. Əsəlis 3-cü səbəb. Əl-ilmü bi-ənnəhu l-munthəridu bi-n-ni'am əz-zahirəti vəl-bāti'nə, əd-diniyyəti vəd-dunyawiyə. Sənin bilməyindir ki, 3-cü səbəb bilməyindir ki, zahiri nəmətləri də, yəni zahirin nəmət, yəni görünən gözə görünen, açıq-aydın olan nemətləri də verən Allahdır. Batini, daxilində olan, görünməyen nemətləri də verən Allahdır. Dini nemətləri də, dünyəvi nemətləri də, hamısını, bütün nemətləri sənə və hər kəsə verən yalnız Allahdır. Fə inezeleki yucbu taalluq al qalbi bihi və mahabbatahu və taalluh lehu vahdehu la şerikalah. Bunu bilsən, bu vacib eləyəcək ki, sənin qəlbinin Allah'a bağlansın və Allahı sevəsən. Yəni bu qəlbin Allah'a bağlanmasını və məhəbbətini vacib eləyir və həmçinin də yalnız ona, şəriksiz Allah'a ibadət etməyi vacib eləyir. Ar-rabi' ma narahu və nəsma'uhu minas sawabi li awliyaih al-qaimina bi tawhidih minan nasr vən ni'am al-ajilati və min 'uqubatihi li a'daihi al-müşrikina bi 4-cü səbəb odur ki, biz görürük ki, Allah Taala-nı tövhidini yaşayanların, Allah Taala-nı ya, tək Allah-a ibadət edənlər və Allahın övlüyaları görürük ki, onlara necə savab verilir, necə mükafat verilir. Bunu görürük də, eşidirik, eşidirik də ki, Allah Taala öz sevimli qullarına Yalnız ona ibadət edən edənlərə, onun övlüyəllərinə nə edir? Böyük mükafatlar verir, onlara daim yardım eləyir, daim, eee, bu dünyada, yəni bu dünyada da nemətlər verir. Və həmçinin bunun müqabilində də görürük ki, Allah Taala ona şərik qoşan, onun düşmənlərinə necə əzab verir. Yəni bunları hamısını bu dünyada görürük biz, acil olaraq görürük. Qiyamətdən danışmırıq. Bu dünyada belə Allah Taala bunları eləyir. Fa <fə> inna hada da'in ila al-ilm -il bi'annahu taala vahduhu al-mustahiqqu lil-ibadati kulliha. Hə. Rabbuda nəyə çağırır? Nə deməkdir? O deməkdir ki, Allah Taala ibadətə layiq olan, ibadətə haqqı olan təkdir. Yəni yalnız Allahdır bütün ibadətə ə haqqı olan ondan başqa heç kim heç bir ibadətə layiq deyil. Aydındır bu 4-cü səbəb idi ki, biz dünyada görürük ki, Allah Taala övlüyəllərinə nə nemətləri verir, mükafat verir və düşmənlərini isə necə cəzalandırır. 5-ci səbəb El-Xamisu mərifətu awsafil awsani və el-əndadilləti ubidat ma'a Allah və tutihat alihatan. وأنها ناقصة من جميع الوجوه فقيرة بالذات لا تملك لنفسها ولا لِعَابِدِيهَا نفعا ولا ضرا ولا موتا ولا حياة ولا نشورا ولا ينصرون من عبدهم ولا ينفعونهم بمثقال ذرة من جلب خير أو دفع شر. سبب Allahdan qeyri ibadət olunanlar və kimlərinsə ilah seçdikləri o bütlər, o e, məxluqlar. Biz onlar barədə onların vəsiflərini bilməyimiz lazımdır. Yəni 5-ci səbəb odur ki, yəni qısa olaraq desək, Allahdan başqa ibadət olunanların halına, vəsfinə bax, nəzəri yetir. On görəcəksən ki, onlar hər bir vəcihdən, hər bir tərəfdən nədlər? Naqisdirlər. Özləri özlüyündə zat olaraq kasıbdırlar, naqisdirlər. Özlərinə heç bir şeyə malik deyillər. Heç onlara ibadət edənlərə də nə bir fayda verə bilirlər, nə bir zərər verə bilirlər. Nə öldürə bilirlər, nə dirildə bilirlər. Nə öldükdən sonra, yəni ölüdən öllükdən dirildə bilirlər. Nə onlara ibadət edənlərə kömək eləyə bilirlər, onların köməyinə çata bilirlər. Onlara bir zərrə qədər də fayda verə bilmirlər. Nə onlara bir xeyir gətirə bilirlər, nə də onların başına gələn bir şəri onlardan dəf edə bilirlər. Bunlarla heç birini bu bütdər Allahdan başqa ibadət olunanlar bunların heç birini eləyə bilmir və Bilirsiz ki, bu barədə misallar çoxdur. Yəni onlar özlərindən heç bir milçək qonsa onun özlərindən dəf edə bilməzlər. Aydındır? Yəni onları e, yəni götürsən, sındırsan, e, məhv eləsən, onlar heç özlərini belə müdafiə edə bilməyəcəklər. Fa innal ilmi bi zalika yujibu al-ilma bi anhu la ilaha illa Allah wa butlan ilahiyyati man sava. Mən, mən siva. Bədiyət ki, bu barədə bilmək, yəni bu müşrik e, bu bütlərin vəsifləri barədə bilmək e, Allahın tək ibadətə haqqı olan olmasını e, bilməyi vacib edir və vacib edir biləsən ki ondan başqa hər kəs nədir ibadət olun ondan başqa hər kesinin ibadət olunmağı batildir. As-sadis ittifaqu kutubillah ala zalika və tavatuha alayh 6-cı səbəbdə odur ki, Allahın nazil elədiyi bütün kitablar ittifaq ediblər ki, lə iləhə illallah. Allahdan başqa haq məbud yoxdur. Allahdan başqa ibadətə layiq məbud yoxdur. Bütün kitablarda bu barədə deyilib. Tövratda, İncildə, Quranda, Zəburda və s. Əs-səbi' an nəxvasıl xalqı əldinəhum əkməlul xaliqəti əxlaqən və əqulən və rəyən və səwaben və ilman və humu rusul və anbiya və uləma rəbbaniyun qəd şahidulillahi bizalik 7-ci səbəb odur ki, Allahın yaratdıqlarından ən xass olanlar, ən Allah'a yaxın olanlar, ancılar ki onlar ə, yaradılmışların ən əxlaqlılarıdır. ən yüksək ağla rəyə sahib olanlardır. Yəni ən düzgün, ən elimli e, insanlardır. Və onlar da kimdir? Peyğəmbərlər, elçilər və onlardan sonra da Rəbbəni alimlər. Onlar nə ediblər? Yalnız Allahın ibadətə e, haqqı olmasını nə ediblər? Şahidlik ediblər. Əs-səminu mə aqaməhullahu minəl ədillətil əfəqiyətnəfsiyəti ləti tədullu alətəvhidə əzəmə dalələ. 8-ci səbəb də odur ki, Allah Taala kövni və nəfsi dəlillər qoyub. Allahın yaratdıqlarında, həmişə məxluqların öz içində də dəlil var ki, Allah Taala təkdir. İbadətə layiq olan yalnız Allahdır. Yəni sən Allahın yaratdıqlarına baxsan, tunayri alayha bilisan halaha onlar la ilaha illallah şahadətinə dilərilə yox öz halları ilə çağırırlar. Yəni onlar deməsələr də sən bunu eşit məsələ eşitməsən də lakin sən onları gördükcə onların halını, onların əzəmətliyini, gözəlliyini sən başa düşürsən ki, bunu yaradan ibadətə tək e, layiq olandır. Bima audaha min lutfis sun'atihi və bedi hikmatatihi və gəraib khalqih. Sən görürsən ki, nə gözəl yarad yaradılıblar bunlar nə nə hikmətli nə qəribə yaradılıblar. Aydındır? Və sonra bu, bu 8 səbəb burada bitir. Sonradan keçir şeyx, eee, şərhin davamına və deyir ki: "Və ayatul babi tamamha qəulu təala: "Və lilmu'minina vəlmu'minat. Vallahu ya'lamu mutaqallabakum və məsəwakum." və ayənin davamını indi gətirir və onun şərhini verəcək. Allah Taala buyurmuşdur ki: "Fəələm ənnə hələ iləhə illallah və əstəğfir li zənbik". Bil ki, Allahdan başqa hak məbud yoxdur və günahlarına görə bağışlanma dilə. Və burada da davamını gətirir ki: "Vəlil mu'minīna vəl mu'mināt". Həmçinin möminlərin və mömin kişi və qadınların da günahları üçün bağışlanma dilə. "Vallahu ya'lemu mutaqallabakum və məsə'akum". Allah Taala sizin gündüz vaxtı etdiyiniz işləri də gecə gecəvizü də yəni gecə harda olacağınızı da vəsait, yəni bilir. Yəni Allah təala sizi barədə bütün hər şeyi bilir. Hil ayati ghayru ma taqaddama min al-ilm bilailahi wallahu alimu bi ma'naha wal'amalu bi muqtadaha imma tadullayhi wama tatallabu min al-ibad wama wama tatallabu min al-ibad amran axıran. Hey şeyx deyir ki bu ayədə biz bayaq götürdük ki la ilaha illallahı bilmək var. La ilaha illallahın ə, mənasını bilmək, onun tələb etdiyi, onun dəlalət etdiyi şeylərə əməl etmək olar. Bundan əlavə 2 ayrı məsələ də var, 2 başqa şey də var bu ayədə. Fa fi qoulihi vəstəğfir li-dəmika və, və lil-mu'minina vəl-mu'minat Ayənin bu hissəsində yəni günahların və mömin kişilərin və qadınların günahları üçün bağışlanma dilə dəlilun ala an-fasiqal minliya aasul muvahidin la yakhrucu min masmal iman. Burada ona dəlil var ki millətdən olan, yəni İslam millətindən, İslam dinindən müsəlman olan fasiq, yəni təvhid əhlindən olan Allahı asili etmiş kəs iman adından çıxmır. Yəni burda çünki burada Allah tala möminlərin günahlarının bağışlanmasını istəyir. Yəni ki Allah deyir ki, möminlərin günahları üçün bağışlanma dilə. Bu nə demə idi? Deməy möminin günahı ola bilər. Günahı olan möminlərə yenə də mömin dedi. Onları çıxartmadı, kafir demədi. Aydındır? İman adı onların üstündən götürmədi günaha görə. Günahı olmasaydı möminlərin deməzdi ki, onlar üçün bağışlanma dilə. Düzdür? Deyir ki, onların günahları üçün bağışlanma dilə. Demək onların günahı var. Lakin onları eyni zamanda mömin adlandırdı. Demək insanın, müsəlmanın, möminin günahı olsa belə, yəni olarsa ondan iman adı götürülmür, qalır. وهذا ما اجمع عليه اهل السنه والجماعه فاهل السنه والجماعه بو مساله ده اجماع 엘یب فقال في الفاسق من النار اسلام دينينا ولا مسلمن olan, olan fasik barada demişdiler ki innahu mu'minun bi imanihi fasiqun bi kebiratihi o imanına göre mümin adlanır elədiği böyük günaha göreysə fasik adlanır yani həm mömindir yani iman etdiyinə göreyə həm də fasiqdir günah etdiyinə görə. Au ya qulun mu'minun naqisul iman və ya başqa bir təbirlənmə başqa bir sözlə də deyirlər ki, yəni günah edən, böyük günah edən kəs möməndir, lakin imanı naqis möməndir. Yəni iman imanı zəif olan, naqis olan möməndir. Xilafan lil vaidiyyati min al-xawarij və al-mu'tazila. Lakin bu söz kime xilaf, ixtilafdır? Yəni kime əfsdi, vaidiya deyiləm firqaya, vaidiya da kimdir? İki firqəni əhatə eləyir bunlar. Vaidiya deyiləndə iki firqə nəzərdə tutulur. Bunlar xavariclər və mötəzillərdir. İndi oxuyacağıq ki, xavariclərin iman barədə sözü nədir və mötəzillərin iman barədə daha doğrusu günah sahibi barədə olan sözləri nədir? Fəinnel xavaricə yükəsrūna murtakibəlkəbirəti fid-dunyə və yəstəhəllūna dəməhū və mələh. Və immə tədūna təubətin fəhūa indəhüm xalidun və mukhəlladun fin-nar. Xavariclər, fikir verin, bunları yadda saxlayın. Xavariclər böyük günah edən, yəni islama girib, yəni müsəlman olub, ondan sonra böyük günah edən şəxsi Dünyada təkfir edirlər. Deyirlər ki, dünyada bu kəs kafirdir. Və onun qanını da, malını da halal görürlər xavariclər. Və deyirlər ki, belə halda tövbə etmədən ölərsə, onda əbədi olaraq cəhənnəmdə qalacaq. Yəni gün, böyük günah sahibinin müşriklərlə kafirlərlə yəni mülhitdanna, yəni atestdən və s. fərqi yoxdur onlar üçün. Hamsı dünyada da axirətdə də kafirdir. Dünyada kafir deyirlər, e, malı, qanı halaldır deyirlər. Axirətdə də əbədi olaraq deyirlər ki, cəhənnəmdə olacaq, heç vaxt cənnətə çıxmayacaq. Aydındır? Hətta təvhid əhli idisə belə, bir dənə böyük günah eləyibsə, tövbə tövbə eləmədən ölübsə, bu hökmü verirlər. O məzhəbül mu'təzila, mütəzilənin, mütəzilələrin belə deyək, məzhabi isə bu barədə nə deyir? Yukhricun al-fasıq al-milliyya min al-islama və la yukeffirunə. Onlar ə, millətdən olan, yəni müsəlmanlardan olan fasiqi, yəni böyük günah sahibini İslamdan çıxarırlar, lakin onu təkfir eləmirlər. Ayırdında İslamdan çıxarırlar, ancaq nə edirlər? Kafir də demirlər. Bəli, yağalunuhu fi manzilatin bayna al-manzilatayn. Ona deyirlər ki, bu iki mənzilə arasındadır, iki şey arasındadır. Nə müsəlmandır, nə də kafirdir. İslamdan çıxıb ancaq küfrə girməyib də, kafirlikə girməyib. Belə deyirlər. La mu'minun wala kafir. Nə mömin də dem, nə kafirdir. Hada hukmuhum alayhi fi dunya. Bu onların dünyada verdiyi hökmdür. Va fikir verin. Xavarcılarda dünya ilə axirət barəsində fərq yoxdur. Amma mütezəllərlərdə dünyada deyirlər ki, bu insan nə kafirdir, nə müsəlman, nə möməndir. Dünyada bunu deyirlər, axirətdə yox. Wa amma fil axirati feyiqulun. Axirətdə isə nə deyirlər? Fikir verin. İnma taduuna təubətin fehu xalidun mukhalladun fi'n nar. Deyirlər ki, o tövbə etmədən ölərsə əbədi olaraq cəhənnəmdə olar fawafaqul khawarij fi hukmihil ukhrawi wahtalafu ma'ahum fi hukmihi fi dunya demə burdan nə çıxdı onlar e, axirət hökmündə xavariclərinə eynidilər ikisi də deyirlər ki e, müsəlman böyük günah eləyərsə tövbəsiz ölərsə əbədi cəhənnəmdə olacaq bunda ittifaq eləyiblər lakin dünyadakı hökmündə isə nə ediblər ixtilaf eləyiblər çünki xavariclər dünyada da onlara kafir deyir Allah kimi mötəzzəllər isə deyirlər ki, nə mömin də nə də kafirdir. İki mənzilə arasında olan bir yerdədir. Vakilta tayfətin qədallət və əzllət. Hər iki tayfa həm özləri azıb, həm də başqalarını azdırıb. Və hadə Allahu əzza və cəllə əhləs-sünnə vəc-cəməə ilə qəvli-l-haqq vəl-muənqədi-s-səhih vəl-mənhec-is-sədid. Allah təala əhləs-sünnə vəl-cəməəni düzgün sözə, səhih ictidada, düzgün düz yola, mənhecə müvəffəq elib, hidayət verib. İz kan amaluhum wafqan nususi min al-Qur'an wa sunnati Rasulillah sallallahu alayhi ve sellem. Çünki onların etdikləri Quran və sünnənin e, naslarına, dəlillərinə tam müvafiqdir. Əhlüsünnənin dedikləri, etdikləri. Fejema'u beyne al-wa'di wal-wa'id. Onlar həm zadin, həm də vəd yəni Allah Taala-nın verdiyi vəd, bağışlanma söz verməsinə, vəd verməsinə, həmçində e, qorxutmasını, e, yəni əzab əzabla qorxutmasını. Bunların arasında nəyiniblər? Cəm eləyiblər. Fəqalu ey əhlüssünnə və cemaatə, əhlüssünnə cemaat nə deyiblər? İnə murteki bil kebiyəti fi dunya müminun biimanihi fasiqun bikebiratihi. Deyirlər ki, böyük günah sahibi bu dünyada imanına görə mömin, e, böyük günahına görə isə fasiqdir. Wa amma fil axirati fehu taht mashiatillah. Axirətdə isə o Allahın məhiyyəti, Allahın istəyi altındadır. İnşəallah uğfarə lä və rəhmə və adxələhu'l-cənnə və inşəə əzəbə. Və lakinəhu la yuhəllədu fi'n-nar. <laughs> Deyirlər ki, Allah istəy altında da axirətdə. İstəyərsə Allah Tala ta onu bağışlayar, ona rəhm eləyər, onu cənnətə salar. İstəyərsə də əzab verər. Lakin fikir verin, əbədi olaraq cəhənnəmdə olmayacaq o kəs. Çünki Allah Tala ta vəd verib ki, bunu mən yəni mənim sözlərimdə şərh deyil. Çünki Allah Tala ta vəd verib ki, tövhid əhli, qəlbində zərrə qədər iman olan belə əvəl axır cəhənnəmdən çıxarılacaq. Aydındır? Və bir tərəfdən də vaid var. Yəni vaid Allahın qorxutması, Allahın vəd verməsi ki, filan günahları edənləri cəzaalandıracaq, əzab verəcək. Aydındır? Bu ikisinin arasında nəyləmək lazımdır? Bu ikisinin arasında cəmləmək lazımdır. Əhlüsün nə deyir ki, axirətdə ə böyük günah sahibi Allahın istəyi altındadır. Necə ki bu hədislərdə, yəni gəlib bu şəriətdə Allahın istəyi altındadır. Allah istəyirsə onu bağışlayar, istəyirsə də bir müddət istədiyi kimi əzab verər. Lakin əgər iman əhlidirsə, təvhid əhlidirsə, müşrik deyilsə, əvvəl axır tez və ya gec cəhənnə, cəhənnəmdən çıxacaq. Daimi kəfirlər kimi cəhənnəmdə qala bilməz. Aydındı? Məncə bu məsələ aydındır. Vəl-amru sani allazi tadammanathu al-aya. Ayədə dedik ki, elimdən başqa iki məsələ də var. Birincini e, qeyd elədik ki, iman məsələsi ki, böyük günah sahibinin e, yəni mömin mü adlanması məsələsi idi. İkinci məsələ də hansıdır? Fiqulihi taala vallahu ya'lamu mutaqallabakum və masfakum. Allah Teala ayənin sonunda deyir ki, Allah sizin gündüz gəzib dolanıb, yəni gördüyünüz işləri də bilir, gecə qayıtdığınız yeri də bilir. Fihı dalilun ala ihata'ti ilmi Allahu subhanahu wa taala bi a'malil ibad. Bu ayədən nə çıxır? Buradan biz başa düşürük ki, Allah Teala qulların əməllərini tam olaraq bilir. Onları öz elmi ilə əhatə edir və mücazə və mücazatihim alayha və onlara görə onların cəzasını mükafatını verir aydındı allah təala hər bir şeyi bilir sən nə etsən də yaxşı şeydə pis şeydə qaranlıqda da açıqda da e, gizli də etsən allah təala hamısını bilir və onlara görə sənə müqabilini verəcək ya mükafat ya cəza və haza yəqtzi min al-abdi Muraqabətə Allahu Əzza və Cəlla fə sırr və alaniyyə. Və bu da bizdən nə tələb edir? Quldan nə tələb eləyir? Allahı muraqəbə etsin. Yəni e, sırr, yəni təklikdə də, yəni, heç kim görməyəndə də, açıqda da e, nəyinəsin? Allah barədə düşünsün çünki Allah onu görür və hər bir etdiyi şey barədə Allahın xəbəri var. Və ənnəllahi mücazin kullən bi amali və həmçinin Bu vacib edir ki biz bilək ki Allah talla hər kəsi öz əməlinə görə cəzalandırır. Fə mən vəcədə xeyran fə lihamdilə və mən vəcədə qeyrə zəlikə fə la yuləmn illə nəfsə. Və kim ki xeyr eləyərsə, xeyr taparsa, yəni Allah onu mükafatlandırarsa, onda Allaha həmd eləsin. Kim də ondan başqa bir şey taparsa, yəni Allah talla onu cəzalandırarsa, yalnız öz nəfsini qınasın çünki yəni öz etdiyi əməllərin səbəbi ilə qazanır Allahın cəzasını da, mükafatını da vallahu əlem və sallallahu əleyhi və səlləm alə nəbinə Muhamməd